məşqçiyə hücum eləmək nədir axı? AFFA-nın U16 liqasının yarım finalı çərçivəsində keçirilən Zirə Neftçi maçında qonaq komandanın məşqçisi İsmail Məmmədov azarkeşlər tərəfindən döyülüb. Daxili İşlər Nazirliyindən RTV verilən məlumata görə sözügedən oyunda məşqçinin döyülməsi ilə bağlı polisə hər hansı müraciət daxil olmayıb. Tərəfimizdən aidiyyatı üzrə futbol klubu ilə əlaqə saxlanılıb. Hadisənin təfərrüatı öyrənilib. Vurğulanıb ki, tərəflər arasında şikayətə səbəb olacaq hadisə baş vermədiyi üçün polisə müraciət olunmayıb. Buna baxmayaraq yayılan görüntülərlə əlaqədar ərazi polis orqanında araşdırma başlayıb. Hadisə iştirakçılarının şəxsiyyəti dəqiqləşdirilir. Araşdırmanın nəticəsi barədə məlumat veriləcək deyə Daxili İşlər Nazirliyindən bildirilib. Qeyd edək ki, İsmail Məmmədov Azərbaycan millisinin sabiq üzvüdür. Veteran futbolçu vaxtı ilə bir sıra aparıcı klublarda çıxış eləyib.